Buharda qaldı yenə. Həmişəki kimi gecikir. Hoppa, yana yatıb. Auu, qırmızı papaq. Haradasan? Canavar. Bəs sən kimsən? Mən Qoqo. Mənə Qoqo yox. Qırmızı papaq lazımdır, qırmızı papaq. Qırmızı papağı neynirsən? Sənə nə var? Mən bayaq onunla dostlaşdım. İndi isə mən öz dostumu axtarıram. Sən dost? Güldürmə məni. Səndən dostu var? Qırmızı papaq məndən başqa yaxşı dost tapan deyil. Çıx get burdan, yoxsa babamı çağıraram. Nə baba? Onsuz da mən gedirəm. Qırmızı papaq. Buna bax. Dostam, qırmızı papaqla. Ha, mən də inandım. Gördüm, gördüm. Sən kimdən danışırsan burada? Mən canavarla. Nə canavar? Burada canavar yoxdur axı. Necə yoxdur? İndicə buradaydı canavar. Qırmızı papağı axtarırdı. Sən gözünə görsənib, Qoqo. Gəl oyun oynayaq. Hamısından yaxşısı budur. Yaxşı nə deyirəm? Oynayaq. Birinci mən. Yaxşı, həmişəki kimi elə həmişə birinci mən, birinci mən. Yox, hansı oyun oynayaq? Onda birinci sən başla. Onda demə də, birinci mən. Qulaq az. Dedim, alma. Bildim. Gəl sözümü yerə salma. Dedim, qotur. Bu kitabı evə apar. İndi mən deyirəm. Dedim, tut. Yedim, qurut. Au. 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 Qırmızı papaq. Au. Qırmızı papaq. Kimsə məni çağırdı. Gördüm, bayaq sənə dedim ki, canavar qırmızı papağı axtarır. Mən səni tanıyıram. Doğrudan. Sən Qoqusan. Mən də səni tanıyıram. Sən də tanıyıram. Sən də ıbbısan. Mən də səni tanıyıram. Sən də qırmızı papağsan. Düzdür. Mən də qırmızı papağam. Amma bilirsiniz, bayaqdan dostum canavarı axtarıram. Aaa. Gördün, abba. Qırmızı papaq. Kimi çağırırsan? Dostlarını? Canavarı. Canavar da mənim dostumdur. Canavar mənə tapışırdı ki, təhlükəyə düşəndə qorxmuyum. Tez, deyib məni səslə. Onda mən sənin dadına çatacam. Canavar belə dedi. Gördün, abba. Sənə deyirəm, inanmırsan. Qırmızı papaq, sən canavara inanma. Niyə? O, çox hilə gərdi. Bəlkə də o artıq səndən qabaq gedib nənən gilə. O, məndən qabaq gedə bilməz. Axı, mənim səbətimdə nənəm üçün pişirdiyim dadlı, yağlı kökələr var. Mən bilirəm də, o səndən qabaq gedib. Bax, mən sənə deyirəm. Deməli, canavar məni aldadıb. Mən də düşünürdüm ki, biz onunla dost olmuşuq. Hətta ona, bax, bu dadlı kökələrdən də verdim. Siz də kökə istəyirsiniz? İstəyirsən, Qoqo? Yox. Ipı, bəs sən? Mən də istəmirəm. Yox, qırmızı papaq, sən narahat olma. Səriyə bacı elə indicə getdi bizə kökə pişirməyə. Yaxşı. Sən nağıl bilirsən? Əlbəttə bilirəm. Nənəm mənə hər gün maraqlı nağıllar danışır. Onda bəlkə bizə nağıl danışasan, hə? Yaxşı, nə deyirəm ki? Onda gəlin bugün sizə, bax, həmən maraqlı nağıllardan birini danışım. Nağılsa belə adlanır, ağıllı keçi. Biri var idi, biri yox idi. Meşədə bir keçi var idi. Amma bu keçi sürüdən aralandığına görə azmışdı. Birdən onun qarşısına kirpi çıxır. Kirpi tikanlarını qaldırıb deyir, ay keçi, sən burada tək niyə gəzirsən? Qoxmursan, qurda, quşa yem olarsan. Keçi deyir, qorxuram. Amma mən azmışam. Sürünü də tapa bilmirəm. Kirpi bir xeyli düşünür, düşünür və deyir, axı mən bilmirəm, sənin sürün ha tərəfə gedib. Keçi kör peşman, meşədə tək qalır.
birden karşısına canavar çıkır. Keçi canavarı görüp sevinir. Düşünür ki indi canavar ona kömek edecek. Ona göre canavara deyir ki, canavar belki sürünün gittiği yeri mene gösteresen. Canavar deyir, aa elbette ki ben sana sürünün yerini gösteririm. Ama sen menden korkma. Keçi bilirdi ki canavar onu aldadır. Ama buna bakmayarak yine de temkinle canavarı dinleyir. Canavar ona deyir ki, bak sürü meşenin o tarafına gitti. Meşenin o tarafı ise çok sıklığıydı. Çok karanlık ve vahimeliydi. Ona göre keçi canavara bir söz demir. Deyir, çok sağ ol, teşekkür ederim. Ama canavarı aldadı. Canavarın gösterdiği istikamete değil. Tam olarak eks istikamete gelir. Ve gidip sürünü ve dostlarını tapır. Bak bile. Gördün, canavarlar çok hilegar olurlar. Sen de deyirdin, ben ondan dost olmuşam. Çünkü o mene söz vermişti ki, ben çetinliğe düşende benim dadıma çatacak. O çok hilegardı. Kırmızı papa, sen bize nağıl hediyeledin. Bizim de sana hediyemiz var. Doğrudan, hediyeleri çok severim. Nedir? Hediyemiz çizgi filmidir. Ne maraklı. Ah!
Kırmızı Papak, çizgi filmi hoşuna geldi. Çok hoşuma geldi ama artık ben gitmeliyim. Yoksa nenem belki nikahran kalacak. Ona göre helali. Yaxşı git ama dara çetine düşende au yok. Gugu çağır, yaxşı? Yaxşı Gugu çağırarım, helalik. Helalik, tez tez gel. Gel birlikte çizgi filmine bakaq. Ha, getdi. Ha, getdi. Dostlarımızla sağlaşmak vaxtıdır bu. Ha, düz deyirsin. Salamat kalın dostlar, görüşene dek. Sağ olun dostlar. Bizim elektron poçtumuza, Instagram sayfamıza yazmağı unutmayın. Mektuplarınızı gözləyirik. Helalik.